tor, ancaq torla məhvili. Çəki buranı, çəki ona hələ. Bax, bax, gəlindən bağlı. Sağ var, sağ kimi. Yəni, biz bunu nə qədər çalış. Bizim tərəfimizdən də suya bıraxılır. İmişli rayon sakini Rəşad Şahmarov həvəskar balıqçıdır. Bir neçə ildir bu sahəyə maraq göstərir. Tilovunu götürüb balıq ovuna gedir. Amma işləri gözlədiyi kimi getmir. Çayda balıq tutmaq müşkülə çevrilib. Gəlirik bura günlərlə qalırıq, hətta gecələr də qalıram mən buradakı. Bəlkə bir-iki balıq tutam da. Gəlirəm burada, bir-iki gecə qalıram, heç bir balıq yoxdur. Hətta sizi inandırım ki, bəzən vaxtı mən burada balıqsız gedəndə, evə gedəndə utanıram, deyirəm, gedim heç olmaya. Bazardan bir dənə balıq aparım, aparım evimə ki, bəs belə-belə də deməsinlər ki, əli boş gəlib. Balıqçılar deyirlər ki, bir neçə ildir yanvar ayında balıqlar qəhətə çəkilir. İndi gərək günlərlə çayın kənarında qalasan ki, bəlkə 1-2 iri balıq tuta biləsən. Onların fikrincə bunun əsas səbəbi brakonyerlərin fəaliyyətidir. Onlar həm ov mövsümünü nəzərə almırlar, həm də balıqları kütləvi şəkildə ovluyurlar. Çayda demək olar ki, balıq qalmayıb. İndi hal-hazırda qalan balıqlardan ən kütləvi kökü kəsilən xəşəmdir, kütümdir, az miqdarda qalan da çəki balıqıdır. Hər kim olursa olsun, balıqların populyasiya vaxtında balığı kütləvi qırmamalıdır. Əksinə kömək eləməlidir onların artımına. Məsələn, müəyyən süpürgəliklər yaradmalıdır ki, rahat balıq kürünü töksün, artsın. Brakonyerlər ov aləti kimi sintetik tor və elektrik cərəyanından istifadə edirlər. Adətən gecə ova çıxırlar. Əsasən də kürü tökmək üçün çayın sahilinə yaxınlaşan balıqlar onların toruna düşür. Balıqçılar deyir ki, bu proses hər il daha da sürətlənir. Qarşısı mütləq alınmalıdır. Fevralın əvvəlindən may ayının axırına qədər burada o yaşayan canlı o balıqların kürü vermə vaxtıdır. Və həmən ərəfələrdə də indi tək o tokla bir dənə gördüyü balığı götürmək məqsəd deyil. Onun ətrafında olan və yaxud da eləsi heç kürü var qarnında, o kürünü də məhv eləyir. Heç o balığı tuta bilməsə də o kürünü məhv eləyir. Elə çəkiliş apardığımız ərazidə də müəyyən vasitələrlə suyun altında gizlədilən sintetik torlara rast gəldik. Həvəskar balıqçılar onları sudan çıxardılar. Tordan 3 iri balıq götürüldü. Görün, neçə illərdir, neçə illərdir biz arazda xəşəmin kütümün üzrə həsrət edir. Nəyiniz batından? Sintetik torların və tokların. Gecə gündüz də deyirik ki, bu balıqları yalnız sintetik torlarla və toklarla tuturlar. Qırmağa gəlmir. Bu balıq xəşəm balığıdır. Xəşəm balığıdır, nadir rast gəlinən balıqdır. Ən çox da Araz çayına, kürdən Araza qalxır və Araz çayında gəlir populyasiya dövrü var da, kürü dövrü. İndi başlayıb, ay yarından sonra kürü tökməyə başlayır. Bunlar qalxan vaxtıdır. Aşkarlanan sintetik torlar yandırılaraq məhv edildi. 3 xəşəm balığı isə yenidən çaya buraxıldı. Araz çayı boyunca kifayət qədər sintetik torlara rast gəlinir və həvəskar balıqçılar tərəfindən həmin sintetik torlardan çıxarılan balıqlar suya buraxılır. Bu proseslərdə biz də iştirak edirik və həmin sintetik torların birindən çıxan balıq bizim tərəfimizdən də suya buraxılır. Biz bu balığa həyat verdik, yaşasın dedik. Əvəzində balıq sanki təşəkkür edirmiş kimi sahil sularında bir neçə dövrə vurub çayın dərinliyinə getdi. Bu gözəlliyi görmək nəyə desən dəyər. Arazı balıqsız və bu gözəlliksiz qoymaq olmaz. Elnur Ələkbərov, Fərid Fəyazoğlu, ATV Xəbər.